Hər vaxtınız xeyir. Hörmətli tamaşaçılar və maşaçılar. Niyə maşaçılar? Əvvəlcə maşa haqqında. Maşa ocağı qarışdıraraq alovu daha tez almaq üçün istifadə olunan bir alətdir. Maşanın adətən iki dili olur və başqa işə yaramır. Hər şeyi adıyla çağırmaq lazımdır. Bugün biz Azərbaycana uzanan maşalarla rastlaşırıq. Azərbaycan dilində danışan oğrun birləşmə və fərdlərin əlaqələndirilmiş təcavüzü ilə üzləşməkdəyik. Kosmopolit düşüncəyə malik belə mövcudluqlar əsasən sosial şəbəkələrdə doğulduqlarından onların konkret toçişini, atanası yoxdur. Onlarda bizim qavrayışımıza uyğun olan vətən xalq anlayışı da yoxdur. Onlar sehirli bir geyimdən sonra gözə görünməzləşən monster məxluqlar kimidir. Görünməzliyin yaratdığı qüdrətdən, fövqəl fürsətdən istifadə edərək istədikləri qapıdan və ya pəncərədən izinsiz soxulur, təxminən qətlə yetirir, təxminən zorluyur, təxminən uğurluyur, təxminən. Bir sözlə, arzu və fantaziyalarının bütün ağla sığmaz yaramazlıqlarını virtual həyata keçirirlər. İşin, daha doğrusu belə mutantlıqla mübarizənin çətin tərəfi də elə burasındadır. Sənin yerin məlumdur. Bütün göstəricilərin realdır. Qarşı tərəfin isə uzaqbaşı adının ya Rafi ya da Sergey olduğunu bilirsən. Və onu da dəqiq bilmirsən ki, ad saxtadır ya gerçək. Kiməsə elə gələ bilər ki, Azərbaycandan və deməli onun qanun zonasından da uzaqda Azərbaycana, onun qanuni hakimiyyətinə təhqirlər yağdıran, müxtəlif yönlü çağırışlar edən bu adamcıqlar demokratik Avropa mühitinin təbii törəmələridir. Yəni, Avropada da burada insan azadlığı var, söz azadlığı var, demokratiya var filan. Güya belə hallar Almanya, Niderland, Fransa və s. kimi ölkələr üçün adi haldır. Amma nəsə mənim yadıma gəlmir ki, hansısa başqa bir Avropa ölkəsinin içində oturan keçmiş Alman və ya Almanyalı kansler Merkeli açıq təhqirlərə qonaq eləsin. Deməli, bu adi simptom deyil. Həm də üzdən və gözdənirəq Azərbaycanlılar elə-belə çıxışlar eləmir. Tələblərində istifaya qədər gedib çıxırlar. Orduxanlar, tipi, tural kimlər fəsiləsi, hətta belə də deyirlər. Devirəcəyik, devirəcəksiz. Dövlət faktiki olaraq çevriliş cəhdləri ilə təhdid edilir. Azərbaycan hakimiyyəti isə hələ ki, heyrətamiz soyuqqanlılıq hövsələ nümayiş etdirir. Azərbaycana qarşı təbliğat, versiya plazlarımı kimi istifadə olunan ölkələrin ölkəmizdəki səfirliklərinə qulaq vurmaları edilməlidir. Ona görə ki, baş verənləri belə də qiymətləndirmək olar. Başqa bir dövlətin daxili işlərinə qarışmaq üçün ayrı-ayrı şəxs və birləşmələrə şərait yaratmaq. Deməli, müstəqil bir dövlətin daxili işlərinə qarışaraq konstitusion quruluşu devirməyə çağırışlar etmək. Əlbəttə, Azərbaycan emosionallıqdan uzaq şəkildə öz siyasi beynəlxalq həyatını davam etdirir. Avropanın özünə məxsus şıltaqlıqlarına baxmayaraq, elə həmin Avropanın da maraqlarında olan qlobal layihələrin müəllifi və investor kimi öz yolundadır. Bu yaxınlarda Bakıya Avropa nazirlərinin müşavirəsində və qlobal forma gələn böyük-böyük Avropa məmurları da özlərini ilə aparırlar ki, güya heç nə baş vermir. Qoy olsun, yəqin hər iki tərəf bilir ki, hansı mövzuda susulur. Amma bu dövləti soyuqqanlıq vətəndaşı da arxayınlaşdırmamalı, onu yuxuya verməməlidir. Təhlükəlidir ki, hətta bəzən onlara baş qoşmaq lazım deyil, reklam eləməyin kimi öz məsuliyyətsiz laqeydliyini haqq qazandıranlar da peyda olur. Məncə, yanaşma düzgün deyil. Hər bir jurnalist, sosial şəbəkə çıxışı olan, bu məkanda baş çıxarmağı az çox bacaran hər bir kəs öz adı və soyadı ilə ortada olmalı, öz profilinə və hesabına səngər kimi yanaşmalıdır. Bəlkə də bu fikri ilk dəfə işləyəcəksiniz, amma sosial şəbəkədə Azərbaycana məruz qaldığı diversiyadan sonra yaranmış vəziyyəti mən çəkinmədən belə adlandırıram. Bizə Azərbaycanın media mənsublarına geniş miqyaslı müharibə elan edilib. Bu müharibədə biz uduzmamalıyıq. Buna haqqımız yoxdur. Onlar bizim səviyyəmiz deyil, heç nə elə bilməzlər. Yel qayada nə aparar tipli muğamat fəlsəfəsindən doğan əmin arxayınlıq burada işə yaramayacaq. Onlar rep fəlsəfəsi ilə yaşayanlardır. Bizim üçün ayıb olan şeylər var ki, o real virtualına qarışmış dərbədərlər, boşboğaz internet xuliqanları üçün adi həyat tərzidir. Onlardan ötürü ana-bacı namusu da dəyişikliyə uğrayıb. Məsələn, bacılarımı verdim sizə, özüm də gedirəm BMT şikayəti deyən qeyrət kamikadzesi bizim bacımızın ləyaqətini qoruyacaq. Sizin onlardan peyvəndiniz var? Bəli, etiraf etməliyik ki, Azərbaycan üçün sosial mediada müharibə aparmaq yeni məsələdir. Özü də bugünün təbliğat tonu, akademik dil-üslub xətti ilə. Qarşı tərəf ağzına gələni özünə rahat şivədət olazlayır. Biz isə elə bil elmiş yazırıq, özü də imzamızı da qoymadan. Nə var, nə var? Bacısını polisə bağışlayıb, BMT-yə şikayət edənlər söhüş söyəcəklər. Bax, içimizdə bu təhdiddən qorxaraq altını batıran zəiflər də tapılır. Belələri 2-ci dünya müharibəsində faşistlərin geyim və nişanlarını taxar, düşmən tərəfə işləyərdilər. Ən gülməlisi bilirsiniz nədir? Bəşəriyyət Hitleri verən bir ölkənin ərazisindən Azərbaycana diktatura ittihamları gəlir. Potensial avtobus sürücüsü Niderlandın o boyda krallığında oturub, ay aman qoymayın, Azərbaycan krallıq olur deyə qəhvə şivəlik salır. 203 ildir ki, krallığın idarə etdiyi ölkə deyil. Ağlınıza keçə yamayın. Respublika Azərbaycanına kral Niderlandını nümunə gətirirsiniz. Məntiqsiz köpük uşağı. Əgər Azərbaycan da öz müstəqilliyinin 203-cü illiyini elə kralı Niderland kimi qeyd edə biləcəksə, qoy olsun krallıq, cəmaatın həssas yerini də tapa bilər güya. Dövləti, prezidenti, ali başkomandanı müdafiə xarakterli yazı, status və şərh yazanları dərhal təhqir atəşinə tuturlar. Söyürlər, adını da qoyurlar demokratiya.
Eğer demokratiya budursa, demokratiyanın insan sifəti Orduxan, Tural, Rafael kimi Sergeylər veya onların belə tərbiyəsiz törəmələrdirsə, hansısa xoşbaxt gələcəyi onlar anons edirlərsə, mən hamını bu kütləvi ayrıcılıqla mübarizə çağırıram. Və bu mübarizə konkret, ünvanlı olmalıdır. Möhtəbər Xarici İşlər Nazirliyimizin hikmətli kəlamlarına, səfil sərgərdanlaşmış həmyersizlərimizin çuğul-çuğulalarına qarşı addımları barədə məlumatlarına, Azərbaycandan kənarda yaşayan normal və tərbiyəli azərbaycanlılarımızın əks cavablarına əşəddi ehtiyacımız var. Çünki Azərbaycan bayrağına bükülərək bu dövləti güya sevdiyini nümayiş etdirən haramzadalar elə həmin Azərbaycanın bir nömrəli şəxsiyyət vəsiqəsini daşıyan kəsi təhqir edirlər. Bu təhqir kampaniyasında Azərbaycan bayrağından istifadə olunur. Belə olan halda hər bir Azərbaycan vətəndaşı özünü təhqir edilmiş saya bilər. Mən özümdən başladım. Heç kim cavabsız qalmayacaq. Öz də bu sözləri mən Real televiziyasının rəhbəri kimi deyirəm. Bu dava həm də mənim davamdır. Şarikovları tanıyanlar bilirlər ki, onlar vücudları nə qədər dəyişsələr də it xislətindən çıxa bilməzlər. İtlərə isə hürriyyət sözünün ilk üç hərfinin dəxli var. Sadəcə hür və ya hürün. Hürriyyət isə bir başqa mətləbdir. Cənablar, xanımlar, bəylər və qədələr.